Azərbaycan ilə Ermənistan arasında münasibətlərin normallaşması məsələsi və iki dövlət arasında sülh müqaviləsinin imzalanmasının detalları, Azərbaycana Xarici İşlər Naziri Ceyhun Bayramovun Rusiyaya işgüzar səfərində müzakirə olunan ən mühüm məsələ oldu. İlkin olaraq keçirilən təkbətək görüş daha sonra geniş tərkiblə davam etdirildi. Jurnalistlər qarşısında isə nazirlər gündəmdə iki tərəfli əməkdaşlığın vəziyyəti və perspektivləri, regional və beynəlxalq gündəliyin ən aktual aspektləri, o cümlədən Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılması məsələlərinin olduğunu bildirdilər. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov qeyd etdi ki, sülh müqaviləsinin Almata bəyannaməsi çərçivəsində imzalanması məsələni əhəmiyyətli dərəcədə yüngülləşdirir. Biz indi də yardım etməyə hazırıq, amma əsas məqamlardan biri odur ki, prinsipial məsələlər barədə qərar vermək lazımdır. Bu müstəvidə Azərbaycan və Ermənistanın rəhbərliyi tərəfindən Praqada əldə edilən razılaşmalar mühüm əhəmiyyət kəsb edir. Onlar bütün problemlərin BMT nizamnaməsinə və 1991-ci ildə imzalanmış Almata bəyannaməsi çərçivəsində həll olunmasına razılıq verdilər. Mən başa düşürəm ki, bu belədir. Azərbaycan Prezidenti və Ermənistanın baş naziri tərəfindən dəstəklənir. Bu, məsələnin həllinə əhəmiyyətli dərəcədə yüngüllük gətirir. Azərbaycan Xarici İşlər Naziri isə öz növbəsində ölkəmizin konstruktiv mövqeyini dilə gətirdi. Bildirdi ki, artıq Ermənistana sülh müqaviləsi üzrə 3-cü rəylər paketi təqdim edilib və görüş gözlənilir. Azərbaycan tərəfi sülh müqaviləsi üzrə 3-cü rəylər paketini Ermənistan tərəfinə təqdim edib. Qeyd olunduğu kimi, bunun əsasında yeni bir görüşün keçirilməsi mümkündür. Bu nöqtəyə nəzərdən biz prosesə nikbin təkan verən əlavə təkliflər və təşəbbüslər təklif edən obyektiv olan beynəlxalq iştirakçılara təşəkkür edirik. Əlbəttə, biz bu təklifləri beynəlxalq hüquq normaları çərçivəsində müzakirə etməyə hazırıq. Bu proseslə əlaqəsi olan hər kəs və iştirakçılar bu istiqamətdə Azərbaycanın mövqeyinin ardıcıl və sistemli olduğunu təsdiq edə bilərlər. Mən hesab edirəm ki, tarixi ədalətə və beynəlxalq hüquqa əsaslanan mövqeyini asan şəkildə demək və qurmaq mümkündür. Biz bu xətlə davam edəcəyik. Ceyhun Bayramovun Rusiya 2 günlük işgüzar səfəri zamanı Rusiyalı həmkarı Sergey Lavrovla Azərbaycan ərazisində yerləşən sülh məramlı qüvvələrin yerləşdirilməsi zonasında ekoloji vəziyyət, Cənubi Qafqazda 3+3 əməkdaşlıq formatı kimi mühüm məsələlər də gündəmə gətirildi. Rəsmi sənəd də imzalandı. Azərbaycan Respublikasının Xarici İşlər Nazirliyi ilə Rusiya Federasiyası Xarici İşlər Nazirliyi arasında 2023-2024-cü illər üçün məsləhətləşmələr planı. Bundan sonra mətbuat konfransı çərçivəsində Rusiya və Azərbaycan arasında ikitərəfli münasibətlərin hüquqi sənədlər toplusu və Azərbaycan və Rusiya arasında diplomatik münasibətlərin 30 illiyinə həsr olunan poçt markası da jurnalistlərə təqdim edildi. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.